şikayətiniz nə ilə bağlıdır? Mənim şikayətim bu, başnurudur, məni çox incidir. Haram, Ağdaşın? Ağdaş rayonunun xəstəxanasının baş həkimi nurudur. Məni neçə ildir ki, mən orada şəkər xəstəsiyəm, açıqdayam. Yəni 7-8 il var şəkər xəstəsi, özdə ağır xəstəxana, ağır xəstəyəm mən. Mən neçə dəfələrlə yıxılmışam. Deyirəm, ay bala, mən ölməyim də, qoy balalarım çoxdur, külfətim çoxdur, mənim dərmanlarımı kəsmə. Nuru doktor deyir, yox, verməyəcəm, get aptekdən al. Mən də... Şəkər dərmanları vermir. Vermir. Mən də aptekdən almağa gücüm çatmır. Bəs yaxşı, siz bəyək kimləsə danışdınız, mən anketimi götürüb, onu deyir, bura deyir, içindən vərəqlər zarıb. Zəhmət olmuş, onları danışdınız. Onu elə Nuru doktor, oradan Bəhman doktor var, o xəstəxananın müdürüdür. O deyir ki, mən anketimi mənə ver, Nuru doktor istəyir. Mən də vermişəm, götürüb anketə para verib Nuru doktora. Mən də gəlmişəm dərmanları almağa, Bəhman doktor deyir ki, Nuru doktordan, get özün al. Dedim, mənə verməyəcək, sən verdim ki, özümə qaytar, ver, mən dərmanlarımı alım. Bu da o üzə, bu üzə dedi ki, yox, özün almasan. Dedim, mən xəstə gedə bilmirəm, pləkərə düşüb çıxa bilmirəm. Dedi, yox, sən özün git, gətir. Mən də getmədim, dedim, burada oturub gözləyəcəm, özün onu hancara aparmışsansa, git, gətir. Bu da özü getdi, gətirdi, verdi mənə. Dedi, indi nəzakət doktor da öz həkimim dedi ki, mən sənə dərman yaza bilmərəm. Ancaq Nuru doktor icazə versin, mən yazım. Yaxşı, bunlar hamısı nəydən sonra baş verir? Sizi şikayət etdikdən sonra, elə mi? Elə vermədiyinə görə mən şikayət eləmişdim. Ara şikayət elədi? Bakı korrupsiyaya. Korrupsiya idarəsində? Bəli. Prokurorluqdan sizə çağırdılar? Bəli, çağırdılar, mən də getdim. Öz şey, müdürümlə, pensiya idarəsindən 50 manat borc aldım, Allah haqqı hələ verməmişəm. 50 manat borcu alıb düz getdim ora. Qızımı götürdüm, körpüşaqlı korrupsiyaya getdim. Orada Orxan Soltanov var, o məni qəbul elədi. O məni ərzəmiz adımı aldı, qol çəkdirdi. Dedi, səni ora çağıracaqdır, Nuru doktor, onda get yenə. Mən də gəldim, o bir iki gün keçdi, gördüm ki, Nuru doktor, hə, bura zəng gelibdi qoşumuza ki, bu adam bura gəlsin. Bazarda axtarıblar, hə, neçə adamdan ismarış eləyiblər, mən də getdim ora. Dərman almağa, dedi ki, səni Nuru doktorun yanına getməsən, sənə dərman verməyəcək. Mən də çıxdım, getdim ora. Ölülə getdim ora. Getdim ora, dedi ki, mən sənə dərman vermirəm, sən məndən şikayət eləmsən. Hələ araşdırma gedir, səni mən tutduracaq. Dedim, sən məni nəyə görə tutdurursan, ay Nuru doktor? Mən səni nə vermişəm, dedi ki, məndən şikayət eləmsən. Baş bura, buranın prokuror da məni çağırıbdır, sənətlər oradadır. Mən sənə dərman verməyəcəm, get aptekdən al. Dedim, aptekdə də gücüm çatmır. Ağlaya-ağlaya oradan da gəldim, qoşun taksisi ilə getmişdim. Oradan da oturdum, gəldim. İndi Nuru doktor da deyir ki, sən bildiyi elə, mən də bildiyimi. Mən sənə dərman verməyəcəm, arxayın ol. İndi mən də... Nuru doktor deyir ki, sizi tutturacam. Bəli, Allah haqqı dedi, bax, Quran haqqı. Neçə yaşın var? Mən 61 yaşım var. Mən 61 yaşım var, 56 təvəllüdüm. 61-62-yə keçmişəm, yanvar ayın 19-cu. Yəni sizin kimi yaşlı, ahıl yaşlı olan bir qadını, bir xanımı Ağdaşı xəstəxanasının baş həkimi Nuru Nuriyev dedi ki, tutduracaq. Hə, Quran haqqı. Nəyə görə? Sırf dövlətə bunun qanunsuzluqlarına, bunun öz başlanğına şikayət etdiyiniz üçün. Bəli, bəli. Bax, ona görə də Allah haqqı. Mən niyə gedibsən məndən ora Bakıya demirsən, şikayət ərizəsi vermirsən, mən səni tutduracam. Mən Azərbaycan xanımıyam, 62 yaşım var. Mən sürüzə ilə gedirəm həkimə, həkim deyirsən, mən səni tutduracam. Mən o vicdanı nətər qəbul edir ki, mən 62 yaşında qadını mənə deyirsən. Niyə tutduracam? Niyə, haqqımı tələb eləyirəm. Deyirəm ki, mənim dərmanlarımı niyə vermirsəm, deyir ki, mən səni tutduracam. Səndən əl çəkən deyiləm. Mən də nə qaymalıyam ki, mənim tutduracam. Bu anda kimə müraciət eləmək istəyirsiniz? Bax, bu Nuru doktorun bu əməllər haqqında, bax, bizim vasitəmizə kimə müraciət eləmək istəyirsiniz? Mən Bakı prokurorluğuna müraciət eləmişəm, həmişə də oraya eləyirəm, bura Ağdaşa da eləmişəm. Çox müraciətlər eləmişəm mən Nuru doktordan, amma Nuru doktor əlçək. Müraciət eləyirəm ki, mən bu yaşda xanımı, məni tutdurmaq istəyir Nuru doktor, baş həkim. Mən Ağdaş rayonu xəstəxanasının baş həkimi Nuru doktor məni tutdurmaq istəyir. Mən sizdən Mehriban xanım, xahiş edirəm ki, mənə köməkləyin.